Hər kəsin günü uğurlu olsun, əzizləyəcək. Bu gün Savalandayıq. Məktəbə marşruta yaxın bir ərazidə 2 sotda, 3 otaq tam şəxsi tikili. Tikilişi mənim gözümün qabağında olub. Sadəcə ev sahibi başa çatdıra bilmədi, satdı, əməkdaşlar alıb remontunu eləyib. Ona görə deyirəm, tikilisinə söz ola bilməz. Torpağımızın kupçası var. Evə kupça almaq asandır. Dörd tərəfdən qoşadaşdır. Evin dörd bir yanına keçidilmə mövcuddur. Podval hissəsini görürsüz. Ev yerdən 8-9 dar kürsüldür. Həyətinə rahatlıqla maşın daxil ola bilir. Bu hissədə bisetka düzəldə bilərsiniz. Qazı, suyu, işığı, hər bir şey mövcuddur. Koridorumuz geniş. Mətbəximiz ondan da geniş. Hamam sanuzel demək olar ki, bir otaqdır. Otaqlarımız tam standartlara uyğundur. Hər bir pəncərəsi də öz həyətinə baxır. Qiymətimiz də 79 min manatdır. İlk gələn müştəriyə də gözəl endirimimiz olacaq, əzizləyicilər. Kim də istəsə evin kupçasını da ala bilər. Sağ olun, var olun.